Ölkə və dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Türkiyədə baş vermiş dəhşətli zəlzələ nəticəsində həlak olanların sayı 14.351-ə çatıb. Bu barədə Türkiyənin vitse-prezidenti Fuad Oktay məlumat verib. Onun sözlərinə görə yaralı sayı 63.794-dür. Zəlzələ nəticəsində dağılan binaların sayı isə 6.444-ə bərabər olub. Azərbaycan Müdafiə Nazirliyi Türkiyəyə yardım göndərib, bu barədə nazirlikdən məlumat verilib. Belə ki, nazirliyin təşkilatçılığı ilə Azərbaycan ordusunun hərbi qulluqçuları və onların ailə üzvlərinin qardaş ölkədə zərər çəkənlərə yardım etmələri üçün müvafiq hərbi hissələrdə toplama məntəqələri yaradılıb. Hərbi qulluqçular və onların ailə üzvləri tərəfindən könüllü şəkildə gəlirlər, geyimlər və ərzaq məhsulları təyin olunmuş məntəqələrdə toplanıb, çeşidlənərək bağlamalara yığıldıqdan sonra yük avtomobili vasitəsilə Türkiyəyə yola salınıb. Elə yeri gəlmişkən qeyd edək ki, zərər çəkmişlərə humanitar yardımlar artıq paylanılır. Belə ki, hazırda yardımlar Kahramanmaraş şəhərinin Milli İdarə Meydanında vətəndaşlara paylanılır. Tırlar vasitəsilə meydana gətirilən isti geyimlər, yataq dəstləri, ayaqqabılar, corablar, uşaq paltarları və digər əşyalar zərər çəkmişlərə verilir. Eyni zamanda Milli İdarə Meydanına səyyar mətbəxlər gətirilib. Burada insanlara isti yeməklər, isti içkilər verilir. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə baş vermiş və çoxsaylı insan itkisinə səbəb olmuş zəlzələ qurbanlarına dəstək məqsədilə qardaş ölkəyə Azərbaycandan xilas edicilər və həkimlərlə yanaşı humanitar yardımlar da göndərilib. O cümlədən Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən fond tərəfindən qardaş ölkəyə humanitar yardım göndərilib. Naxçıvan Muxtar Respublikasının bütün xəstəxanaları Türkiyədə zərər çəkən bacı qardaşlarımıza qəbul etməyi hazırdır. Bu barədə Naxçıvan Muxtar Respublikasının Səhiyyə Nazirliyinin aparat rəhbəri Vüqar Babayev bildirib. Məsələ ilə bağlı əsas olaraq Naxçıvan Muxtar Respublika Xəstəxanası və Naxçıvan Muxtar Respublikası Yoluxucu Xəstəliklər Mərkəzi tam olaraq hazır vəziyyətdədir deyə o qeyd edib. Türkiyənin Naxçıvandakı baş konsulluğundan isə bildirilib ki, məsələ ilə bağlı məlumatlar var. Bəli, çox gərgin günlər yaşayırıq. Qardaş ölkədə zəlzələ qurbanlarının sayı durmadan artır. Bu situasiyada oradakı insanlar tək fiziki deyil, psixoloji zərbələr də alır və bu zərbələrin təsiri uzun müddət davam edir. Bəs ümumilikdə bu kimi hallarda nə etmək lazımdır? Ətraflı əməkdaşımız Zeynəb Müzəffərlinin sujetindən öyrənək. Təbii fəlakətlər təkcə insan həyatına son qoymur, həm də insanların psixologiyasında dərin izlər buraxır. Xüsusilə psixoloji olaraq möhkəm olmayan şəxslərdə bu hal sonradan ağır xəstəliklər yarada bilər. Bir çox xəstəliklərin yaranmasına səbəb şəkərli diabetdən tutmuş, panik atak və bir sıra xəstəliklərə qorxu, stres səbəb ola bilər. Bütün insanların psixologiyası eyni vəziyyətdə deyil. Ümumilikdə körpələr, yaşlı insanlar, sağlamlıq durumunda məhdudiyyəti olan insanlar bunu daha çətin şəkildə atlata bilirlər. İnsan psixologiyası, onun düşüncəsi, düşdüyü durum, bəzən insanlarda fobiyalar olur ki, qapalı məkan fobiyası, yəni onlar qapalı çevrədə, qapalı məkanda qalmaqdan və zəlzələ nəticəsində o məkanlara düşənlər var. Hansı ki, zamanla bağlı qapı arxasında qalmağı sevməyən, heç onu bir dəhşət kimi qəbul edən bir insan saatlarla, hətta günlərlə belə o qapalı məkanda qala bilər. Yəni, onu atlatmaq, onlara gələn həyəcan və onu dəf etmək çətin bir işdir. Və bu, qaçılmaz bir şeydir ki, yəni bu hallar baş verə bilər. Psixoloq təbii fəlakətlərdə, ekstremal hallarda nə etməli olduğumuzu aydınlıq gətirib. Həkimin sözlərinə görə, bu məlumatların orta məktəblərdə öyrədilməsi vacibdir.
Ümumiyyətlə, təbii fəlakətlər gözlənilməz olduğu üçün insanlar həmin durumda nə edəcəyini bəzən bilmirlər. Amma çalışmaq lazımdır, emosiyalara qapılmamaq lazımdır, soyuqqanlı olmaq lazımdır. İlk növbədə özümüzü qorumalıyıq və əslində bu təbii fəlakətlərlə bağlı məktəblərdə daim olaraq maarifləndirmə işləri aparılmalıdır. Nəinki məktəblərdə, ümumilikdə təhsil ocaqlarının hər birində maarifləndirmə işləri aparılmalıdır ki, hansı ki belə fəlakətlər baş verdiyi zaman nələri etmək lazımdır. Çünki insanlar buna psixoloji cəhətdən hazır olmalıdır və baş verənləri hər hansı bir məsəl üçün birinci növbədə yardımı kim etmək lazımdır? Buna önəm vermək lazımdır. Yəni bizlə bərabər təlatüm yaratmaq lazım deyil, əlavə ajartaj yaratmaq lazım deyil. Həkim sonda bildirdi ki, belə situasiyalarda əsas klas yolu təmkinli davranmaq və xilas olacağına inamın olmasıdır. Zeynəb Müzəffərli, Həsən Ağadadaşov, STV Xəbər. Belə, hörmətli tamaşaçılar, bu saata çatdıracağımız əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə sizinlə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun. Salam, hava halında xoş gördük.